Herkese salam. Bugün sizlərə World Soccer Champions'daki 9.8 yəni retro modun artıq hile modu, yəni hile versiyası artıq kanalımıza düşəndir. İndi Telegram kanalımıza daxil olub bu retro modu yükləyə bilərsiniz. Gəlin əvvəlcə retro mod haqqında biraz məlumat verək. Yəni buradakı hile haqqında sizə burada ətraflı olaraq göstərmiş olaraq. Qeyd edək ki, əvvəlcə ondan əvvəl deyək ki, kanala abunə olaraq bizə dəstək ola bilərsiniz. 1000 abunə üçün artıq çox az qalıb. Yəni hazırda hədəfimiz 1000 abunə olmaqdır. Bunun üçün də bizə dəstək olsanız sevinərik. İndi gəlin moda keçid edək. Retro moda giririk buradan. Əvvəlcə endirilsin, daha sonra retro moda daxil olub sizə hiləni burada göstərəcəm. Yaranan çətinliklər burada təbii ki olur, bəziləri üçün çətin olur oyunu yükləmək. Onları burada çalışdım sizə göstərim. Hazırda yükleme edip görürsünüz, burada belə bir şey gəlir. Data paketi yükleniyor deyir. Eğer burada bir problem yaranırsa buna heç bir şey etmeyin, olsa yine oyuna daxil olacaq. Yəni bu problemlər sizin üçün bir mane deyil. Daxil olsun deyirəm. Bəli, artıq 1998-ci ildə görürsünüz giriş etdik və 98'e giriş etdikdən sonrası biz artıq buradan istədiyimiz klubu seçə bilərik. Məsələn, deyək ki siz deyək ki İngiltərəyə gəlmisiniz. İngiltərədən bir klub seçmək istəyirsiniz. Məsələn, gördüyünüz kimi hazırda pul mağazada 18.916 yaxın hazırda pulum var. Yəni retro modda pulum istədiyim qədər var və mən digər komandalı səninlə istədiyim klubu seçə bilirəm. Məsələn, gördüyünüz kimi Arsenal falan var. Burada ilə Arsenal gəlin özün seçək. Əvvəlki Arsenalı buradan seçdim. 1998 olan Arsenalı və başladım. Gördüyünüz kimi oyuna start veririk və burada gördüyünüz kimi hile olaraq 18.000 baksınız hesabınıza oturmuş olur. Siz də aşağıda yəni yorumlarda Telegram kanalımızın linki var. Oradan keçid edib oyunu yükləyə bilərsiniz və artıq oyunlarınızı rahat şəkildə oynaya bilərsiniz. İndi oyuna daxil olsun və gördüyünüz kimi bu şəkildə artıq hiləmiz də belə şəkildə hazır olmuş olub. Kanalımızda da paylaşılıb. Girib, yükləyib oynaya bilərsiniz. Bu videonun sonra artıq sonuna gəldik. Növbəti videolarda görüşərik. Kanala abunə olub like atmağı da unutmayın. Hələlik sağ olun, salamat qalın.